وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم، الحمد لله والصلاة والسلام والسلام على من لا نبي بعد ما بعد. السلام عليكم ورحمة الله وبركاته. تمارين شيخ ربيع حفظه الله yazdığı risale veya cevabı okuyoruz. Şeyhin mevkifi sahih min ehlil bidah. Şeyhe sual verirler. Bidat ehli bu arada sahih mevkii ne olmalıdır? Ve şeyh ondan danışır. Ve elhamdülillah şeyh hafizullah indi selefin bidat ehli bu arada bazı mevkiini de bize danışır. Tabii ki deyir ki mevzu büyüdür ve böyle misallar çoxdur. Ve bazılarından şeyh misal çekir ve başlayır sahabelerden, özel Raşid xalifelerden ve Ömer bin Xattab'ın vaxtında Sübeyh ibn-i Əsəl adlı biri var idi. Bu başladı cemaatin arasında şüpheler yaymağa. Bəzi şüpheler. Ömer bin Xattab eşidir, deyir, çağırın onu yanıma. Vurur bunu. Vurur başına. Deyir ki, aparın basın bu türməyə. Sonra biraz keçir, yenə çağırır, yenə bunu vurur. Deyir, aparın basın bu türməyə. Üçüncü dəfə biraz keçir yenə, üçüncü dəfə bunu gətirirlər. Bu artıq axırda deyir ki, ya amiril müminin, əgər mənə öldürmək istənsə öldür. Ya yo, əgər səbəb başımdakı çıxartmaq istəyirsənsə, o çoxdan çıxıb. O çoxdan çıxıb. Hə, mən eləmədə. O vaxt Ömər bin Xattab da neynir? Ömər bin Xattab deyir ki, yaxşı, sürgün eləyirəm sənin İraqa. Gedgin orada və əmirliyi ki, onu tərk eləsinlər orada. Hə, təsəvvürlə. İndi şeyh deyir ki, rahimahullah, təsəvvürlə, hansısa bir məsələ düşübhədir. İndi bidət və s. İndi biri xuruc deyir, subhanallah, heç kəs ona fikir vermir, deyir ki, yox, qardaş olaq, nə bilim, yox, şey, ola bilər, düzələr, danışma, sus, subhanallah, Umar Xattab, xəlifə, əmirül müminin. Sonra şeyh deyir ki, rahimahullah, hafizahullah, misal kimi gətirir Əli ibn Əbi Talib, yenə Raşid xəlifələrdən. Əli ibn Əbi Talib də, radiyallahu anh, xavaricləri öldürürdü. Xavaricləri öldürürdü, hansı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yer üzündə ən şərli insanlardır xavariclər. Ən şərli məxluqdır. Və görürsən ki, bu günlər deyir, şeyh deyir ki, xavaric, xavaric fikir daşıyan adamlara heç nə demirlər, əksinə onlar təşkilatlanmış şəkildə cürbəcür üslublara əl atıb, xavariclər dəyişirlər tez-tez. Yəni, bunu göstərir ki, onlar tez-tez cürbəcür üslublara əl atırlar. Məsələn, qabaq məsələn deyirdilər xuruc, indi məsələn, xavariclərin bəzi qolları, məsələn, əsasən oturaq xavariclər, qaidə. Onlar məsələn deyirlər, yox, biz xuruc demirik, biz əzil deyirik. Amma əzil də xurucdur, onlar dediyi. Onlar dediyi də əzildir, xurucdur. Çünki əhlüsünlə icmadır. İcmadır ki, hakim fasiqliyinə görə əzil olunmaz. Hakim fasiqliyinə görə əzil olunmaz. İmam Nəvavi rahimahullah deyir, bunun məsələdə icmadır. Amma gəlib deyirlər, bunlar deyirlər ki, yox, əzildir. Sonra deyirlər ki, əhali əzil eləyə bilər. Hansı ki, hakimə əzil, ancaq hakimin ətrafı eləyə bilər. O da xoş, yəni addımlarla, yəni ona deyirlər ki, sən çəkir idarəçiliyi itirmisən. Qoy bu olsun. Aydındır? Amma bunlar gah deyirlər ki, əhali eləyə bilər. Sonra deyirlər, yox, biz demədik əhali. Sonra deyirlər, yox, azıl var. Azıl var, lakin harda Allah bilir, kitablarda heç o zikr olunmur və s. Bunlar qaldırıblar bu məsələni. Deyirsən, nə olub? Bu nadir məsələ heç dünya tarixində, İslam tarixində azıl belə heç olmayıb. Düzdür, bəzi alimlər Hüseyni gətirir misal. Lakin Hüseyn azıl deyil. Hüseyn idarəçiliyi itirməmişdi. Sadəcə Hüseyn gördü ki, ətrafı salamat adamlar deyil. Həm də elə təcrübəli hakimlikdə təcrübəsi yox idi. Hüseyn neyinir? Hüseyn deyir ki, Maviyəni çağırır. Həsən deyir ki, Maviyəni çağırır. Maviyə ona demirdi Hüseynə ki, sən çıx, mən gəlim ki, azıl olsun. Yox, Hüseyn özü istədi Maviyədən ki, sən ol əmir. Və ən düzgün addımı da bu idi Hüseynin, Həsənin. Doğrudan da Maviyəni qoymaq, onu göstərir ki, Həsən radiyallahu bilirdi, mənim məsələləri bilirdi, axıllı idi, uzağı görən adam idi. Çünki Əli radiyallahu xilafəti vaxtı
İslam devleti bölünmüştü. Şam ayrıydı. Ve hiçbir feth olunmadı. Dövüş oldu Müslümanların birbirlerinin arasında. Ona göre devlet zayıflamıştı. Düşmanlar da kırağdan istiyordular hücumlar. Hatta kafirler, kafir hakimler. O vakit eşitlendi ki, Muaviye'nin eline söhbəti var, narazılığı var. Muaviye haber gönderdiler ki, istiyorsan biz gelip sana kömeliyeyim. Muaviye de deyirdi ki, cevap verirdi ki, bu saat bir tane koşunla gelerem, evveli sizin yanınızda olar, ahırı da burada olar Şam'da. Yani Muaviye gitmedi hiç vaxt. Baxmayaraq ona teklif olunurdu ki, kafir ülkelerden ki, gel biz seni kömeliyi elini yıxar. Muaviye gitmedi ona. Həsən radiyallahu anh verdi xilafı da ona. Azil deyil bu. Həsənin hadisəsi əslində azil deyil. Bunlar kaldırıblar azili. Bunları deyəndə ki, sən xuruc demişsən. Deyir ki, vallahi billahi mən xuruc deməmişəm. Düzdür. X, U, R, U, C deməyib. Amma azil deyib. Azil xuruc da elə. Onlar dediyi azil xuruc deyib. Belə anladırlar. Aydın dedi, bilmeyenler de diyor, al düş görsen kuruş demeyip de, ne düşmüşsün üstüne, tövbe deleyip. Yok şimdi neden deleyip? O kadar problemler var, hansından eleyip? Görün zamanı necə azdırır. Ona göre Şeyh Rahimullah buyurur ki, yani təsəvvürlə, Umar bin Xattab, Əmir-i Müminin, Ali bin Əbi Talib, gör necə bidət əhlinə karşı mövqeyleri var idi. Sonra Şeyh Rahimullah, Hafizullah, Abdullah ibn Abbas'dan misal getirir. O vaxt ki, qədər barədə, qədər barədə deyir, gətirin onu, mən onu döyüm. O dərəcədə. O dərəcədə. Və ya məsələn, İbn Ömər. İbn Ömər barədə gəlirlər, deyirlər ki, Bəsrədən gəlirlər onun yanına. Müslimdə birinci hədisdir. Səhih Müslimdə. Deyirlər, biz elə yerdən gəlmişik, orada deyirlər, qədər yoxdur. İbn Ömər dedi ki, gedin onlara deyin ki, eğer onlar bu əqidədə dedilərsə, mən onlardan uzağam, onlar da məndən. Təsəllü demədi ki, aa, yox, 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 hüccət çatmalıdır, yox, aa, olmaz, qardaşıq, olmaz, qibətdir bu, necə yansan, belə. Hələn görməyib onları. Ayrı şəhərdədir. Əgər bu fikir varsa, qutardı, rədd elədi. Fikirin olmağı artıq rədd edirdilər. Bax, mövqey. Bax, mövqey budur. Əhli bidəyə qarşı. Təsəvvürlə, İndi məsələn, xuruc da görür və s. təkfir də eləyir, deyirlər, yox, sələfidir. Sələfiliyindən çıxmır. Kim sələfi olub, artıq çıxmayacaq bu heç vaxt. Yəni, elə təsvir edirlər. Bunlarda sələfiliyindən çıxmaq yoxdur. Və onlar barədə danışmağı da qibət adlandırıblar. Hansı ki, bu qibət deyil. Yəni, bidət əhli barədə danışmaq sünnədir. Qibət deyil. Kim ki bunu qibət oxşayır, bu qibət icazəlidir. Yenə qibət deyil, qadağan qibət. Yenə qadağan qibət deyil. Sən necə istəsən fırlatkinə. Lakin avamlarını aladırlar, deyirlər, bu qibətdir. Onlar da inanıb, deyirlər, aça, ha, bu qibətdir. Sonra şeyh buyurur, Hafizullah, Ləm yəftəh mələf və təhqiqat ilə əxriyə kəmə yəfəlül ən əhlil bidə. Şeyh deyir ki, açıb təhqiqat aparmaq, nə bilim, təftiş aparmaq, deyən biz araşdıracaq. Və s. Hələ şeylər danışmadılar sahabələr. Deyirdi, hə, belədir, qutardı. Mən orada, onlardan uzaqam, onlar da məndən. Yəqdifunə nəs zulmən və ədvənə fə idə səbətə ləkə şey min dalalihim və təkəlləmət və hazzarat minhum qalu mə yətəthəbbət nəudu billəh minəl həvə və ləm yəti əlf şəhid alə dalal min dalalihim lə yəqbalunə şəhədətun bəl yəsqutunəhə əlf şəhid adil Alə dal min dullalihim lə yəqbalunə şəhədətu. Yəni, hətta görürsən ki, nə qədər adam şahid çıxır ki, onun zəlalətlərdə. Lakin yenə qəbul eləmirlər şahidləri. Şahidləri qəbul eləmirlər. Yəni, bu problem, qardaşlar, bir dən bizdə deyilir, görürsən, hər yandadır. Və bu cür mövqey, müməyyilərin və s. hər yandadır. Bir dən bizdə deyil. Yəni, bunlar elə çıxardıblar ki, gör ki, biz təzə bilərin, nəsə. Bu problem hər yanda gedir. Sonra şeyh buyurur, Hafizullah, yəni kimlər ki əslində, kimlər ki gəlib sənə xəbər verir, əgər dəqiqdirsə, qəbul elə yenə. Çünki əsl müsəlmanda nədir? Adillik.
Bəli, xəbər gələndə əgər fasiq olsa xəbəri yoxla. Hətta fasiq olsa gəlib, ola bilsin düz olsun. Demir, fasiqin heç vaxt qəbul olunmur. Sadəcə ümumən xəbər gələndə lap yoxla. Hətta fasiq gəlib şeyləsə düz çıxa bilər. Ona görə əgər adil adam sənə deyirsə, adil. Necə ya, sən desən mən inanmıram. Amma adil adam olsun. Adil sənə özdə bir nəfər deyil, iki nəfər deyil, 50 nəfər deyirlər, biz eşitmişik. Biz eşitmişik. Yenə qəbul eləmirlər. Deyirlər, yox, təhqiqat gedməlidir. Bəli. Sonra şeyx buyurur. Problem nədir, qardaşlar? Şeyx buyurur, xəbisullah. Yəni, üslubları, xəbis üslublardır çox. Yəni, məsələn, əgər deyirsən nəsə, adil adam gəlib sənə xəbər verir. Deyir, bax, belə, belə. Lakin onlar nə deyirlər? Deyirlər, yox. İndi nə deyirlər? Deyirlər, kaset gətir, zapis gətir. Yəni, adamları artıq gözdən salıblar. Adil yoxdur. Və ya ondan naşanda adil yoxdur. Zaps olmalıdır. Belə insanları çaşdırırlar. Və ya məsələn gətirirlər, cürbəcür məsələn gətirirlər. Hətta şeyx burada deyir ki, məsələn, gətirirlər ki, yox, o xeyir işlərdə görüb. Hələ adamlarda baxırsan, xeyir zərər. Xeyir də varsa, susaq. Xeyirə baxaq. Bəzilə hətta vərəq çıxardır. Məsələn, deyir ki, yaxşı, mənə nəsə problemim olub, bu ağ nöqtədir. Amma obrisi tərəflər ağdaxı. Siz nə üçün bu nöqtəni görürsünüz? Bu nöqtə zəlalət nöqtəsidir. Sən təkfir eləyirsən, sən xuruc görürsən, sən hakimi kafir görürsən və ya böyük günah sahiblərini kafir görürsən, insanları kafir görürsən, nə olsun obrisi 96 vərəqlərinin ağdır. Bu artıq varsa səndə o ağa baxmırsan. Rədd eləyirsən. Amma deyir ki, yox, əgər şey varsa, bax da, bax, çoxsa ağdanacaq. Mən, məsələn, 35 il ibadət edirəm, dəvət edirəm, belə, belə, mən kitablar yazmışam. Necə cəmatı alladırlar? Görsən, hiləgər üslublarla. Və elələri də var ki, açığa deyir ki, hə, düz deyir, doğrudan, əziyyət çəkib. Qardaş, əziyyət çəkib, sən Allah üçün. Sən Allahdan mükafatı inşallah görəcəksən, sən o lazımdır. Sən əziyyət sən medal verəksən, hə, sən əziyyət çəkmirsən. Hə, deyiləm sən ki, sən borcundur. Sən borcundur, bu dəvət elə dəvətdir ki, sən öldürə də bilərlər. Yəni, mənə nə olub, olan birinə olsa, bəlkə də qaçıb gedərlər. Bəlkə də tərk eləmişlər hər şeyi. Yəni, elə şeylər var, heç kəs bilmir axı. Ona görə danışırlar, sadəcə alladırlar. Alladırlar ki, yox, baxaq, bax, o dəvət 30 ildir, 30 dənə kitab, nə bilim, nə. İbn-i Teyyin imandan danışır. Aydındır. Görsən, nə yaxşı olandır. Heç kəsdən danışır. İmandan danışır. Danışır imandan. Lakin o demək deyil, heç kəsdən. Əgər problem varsa danışmalısan. Biz demirik, başda cəmatdan danışmağa. Yox, biz də onun əleyhini, böhtən atmaq, yalan danışmaq, qeybət eləmək, nəmmamlıq eləmək. Amma əgər problem varsa ondan danışmalı. Özür, bu problem ciddidir. Xavarici fikri, ciddi fikirdir. Nə qədər özünüz görmürsünüz, nə qədər cavan. O fikrindən öldü. Nə qədər cavan, nə qədər alə, qadınlar dul qaldı. Nə qədər uşaqlar yetim qaldı. Hamısı bu fikirdən. Onları başa salsaydı, bəlkə də kimlərisə çıxardardın o zülmətdən, o zəlalətdən. Amma susmaq, əksinə qismən dəstəkləmək və s. onları neynirdi, onları aparırdı və ölürdülər və hərəsə, hətta qadınlar indiyəcən qalıb orada Suriyada. Uşaqlardan daha xəbəri yoxdur. Sonra şeyx buyurur Həfidullah sözünün axırında deyir ki, Həfidullah deyir, bax ki, nəndir, bunlar alladırlar, bunlar təlbis eləyirlər. Ona görə nə üçün fikir versən, Allah məsələn, Subhanahu Teala yahudilərin, nəsranilərin, alimlərin tənqid edir, hakimlərin yox, alimlərin, başqaları yox, alimlərin. Çünki onlar dinlə gedib haqq göstərmək istəyirlər batillərin. Ona görə onları tənqid edir. Çünki onların fəsadı başqalarından daha çoxdur, daha zərərlidir, alladıcıdır. Aynanmı, qardaşlar? Və ona görə bu bidət əhlinin halıdır, vəziyyətidir və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, siz də
ehli kitaba tabi olacaksınız çok meselelerde. Hatta eğer o haşerat gelip öz yuvasına girir, siz de gelip o yuvaya gireceksiniz. Yani o cür. Ve şeyh nesiyet edilir cavanlara, selefi cavanlara ki elm talep etsinler, salih insanlarla durup otursunlar, bidat ehline karışmasınlar, bidatten çekinsinler, şüphe ehlinden, fitne ehlinden çekinsinler. Ve şeyh buyurur ki, bu da nesiyetim, ona ciddi kulak asın, kabul edin. Allah subhanahu teala bizi sabit etsin ve dua edir. Allah Teala bizi müvaffak etsin, onun itaatinde müvaffak etsin. Ve Peygamber sallallahu aleyhi ve sellem salavat edip ve bu cevabı bitirir. Allah subhanahu teala şeyhi korusun. Allah subhanahu teala bize işin faydalarını nesil. Ve selamu aleyküm ve rahmetullahi ve berekatuhu.